Hayalimden hiç güzel yoktum. Dumanlar başımda dastana döndü, dastana döndü. Geçti hayalimden. Dumanlar başımda dastana döndü, dastana döndü. Selamun aleyküm dostlar. Akşamınız xeyir, hər birinizi xoş gördük. Açıq etmən bugün, yəni nə bugün, nə sabah, yəni canlı yayım eləmək, gecə söhbəti filan eləmək fikrim yox idi. Amma biraz öncə, demək, yazısı Çingiz Abdullayevin videosunu izlədim. Yəni, çox pis təsir elədi mənə və eyni zamanda bir müharibəmizin, birinci Qarabağ müharibəmizin bir qəhrəmanının övladı mənə yazmışdı. Yəni, bu haqda sizə danışacağım, fikirlərimi paylaşacağım və Çingiz Abdullayevin həmin o videosunu dinlədim. İndi onu səsləndirəcəm, yəni audiosunu. Xahiş edirəm, bunu izləyək, bir yerdə dinləyək, ondan sonra söhbətimizdə davam edək. Uyğun, aleykum assalam, ekspert Vraytiz, brat. Spasiba, zayımla yatırıcıya və privestuya. İndi bunu qoyum, dinləyək bu videodakın fikirlərini, ondan sonra, yəni Sumqayıtda səhv eləmirəmsə, yoxsa harada tələbələrlə görüşdə. Birinci Qarabağ müharibəsini bilin, bu yalandır. Müharibə oldu, ərmənilər pulla sovet qoşunları alırdılar, sovet tankları, sovet qoşunlarına pul verib, onlardan istifadə edib bizim torpaqlarımızı alırdı. Bizim İndi mən bir pauza verib şərh eləyəcəm. Demək, ikinci Qarabağ müharibəsindən başlayayım, sonra qayıdaq birinci Qarabağ müharibəsinə. Demək, ikinci Qarabağ müharibəsi zamanı, bəli, Çingiz Abdullayev kifayət qədər gözəl çıxışlar elədi. Yəni, bir neçə gün bundan öncə o hava limanında bir kiməsə su verməsi haqqında onun yazdığı status müzakirəyə səbəb olmuşdu və geniş o haqda hər öz fikrini yazdı, belə filan. İndi ola bilər də insan da ola bilsin ki, fikirlərini düzgün formada ifadə edə bilməyib, nəzərə alsaq ki, rus dillidir. O başa düşüləndir. Amma bu məsələyə gəldikdə, yəni deyir ki, birinci Qarabağ müharibəsi olmayıb. Bunu demək düzgün deyil. Ermənilər ruslardan pulla nə bilib, nə alıb, nə edib. Birincisi, Çingiz müəllim, bax, Rey Kərəmoğlu müharibə veteranı, elə öz səhifəsində cavab verib sizə. Birinci Qarabağ müharibəsində 18.500 nəfər bizim şəhidimiz olub. Bu bir. 3.700 nəfər itkin düşüb. Bu iki. İtkin düşənlərin sayı mən bilən bir az da çoxdur. 39.500 nəfər yaralanıb və nə qədər taleylər məhv olub, nə qədər insanlar kontuziya alıb, nə qədər insanlar o posttravmatik dövrü bugünkü günə qədər yaşayırlar. Baxmayaraq ki, üstündən 30 il keçəndən sonra bizim ikinci Qarabağ müharibəmizdə oldu. O ki, qaldı sizin o fikrinizə ki, birinci Qarabağ müharibəsi olmayıb, əksinə tam yalan danışırsınız. İndi mən sizə izah edeyim, necə yalan danışırsınız. Biz birinci Qarabağ müharibəsində ermənilərlə döyüşməmişik siz deyən kimi. Biz müharibəni defakto Rusiya ilə aparmışıq, Rusiya imperiyası ilə aparmışıq. Bugün mənə hamınızın çox gözəl tanıdığı Gəncə batalyonunun yaradıcılarından biri, qəhrəmanımız, baxmayaraq ki, bu günə kimi ona milli qəhrəman adı verilməyib. Ermənilərin Arabo dəstəsini Həsənqaya kəndi yaxınlığında 92-ci ildə məhv eləyən Mehman Ələkbərovun, o Mehman Ələkbərov ki, Ermənistanda 3 gün matəm elan elədilər və ermənilər onun başına 6 milyon pul qoymuşdular. Ermənilərin Arabo dəstəsini, Livandan, nə bilim, bütün dünya terroristlərinin toplaşdığı Arabo dəstəsini, hansılar ki, Xocalı faciəsini törətmişdilər. Onun oğlu bugün mənə yazır ki, bəs Laçın müəllim, əgər birinci Qarabağ müharibəsi olmayıbsa, bəs mənim atamanı, bilirsiniz belə sual verən nə qədər şəhid övladları var, Çingiz müəllim? Boris Yeltsin deyirdi ki, siyasətçilər 60 yaşdan sonra maraz mı uğrayırlar? Sizin də səhv eləmirəmsə 62 yaşınız var.
Və siz yazısınız. Yaxşı olar ki, siz oturub öz yazısı fəaliyyətinizi davam eləyəsiniz. Bu sizin için drongo deyil. Yəni, tarix yazmaq, tarix haqqında fikir yürütmək, bu siyasətçilərin, ekspertlərin, nə bilim, həmin dövrü araşdıran tarixçilərin işidir. Siz yaxşı olar ki, oturasınız o yazısılar birliyində, öz yaradıcılığınızla məşğul olasınız. İndi davamına qulaq asırıq. Ordumuz olmayıb. Koçyalı'ya giren o 366. Rus oldu. Aslında orada komandirler bir sermeliydi ve onların komandirleri... Bizim deyir ordumuz olmayıb. Koçyalı'ya giren 360. Koçyalı'ya 92. yılın 26 fevral tarihinde. Ola bilsin siz kronolojiyanı da bilmişsiniz. Sizi qınamıram. Çünkü siz Rus kaynaqlarını okuyursunuz, Rus dilinde okuyursunuz. Ama Azerbaycan dilinde olan kaynaqları da okumalıyız. Veyahut bu işle... Peşekar şəkildə məşğul olan şəxslərlə məsləhətləşməyinizi sizə tövsiyə edirəm. 92-ci ildə demək 366-cı alay və həmin o Arabo dəstəsi və digər erməni bir hərbi birləşmələri terrorçuları Xozalıda həmin o faciəni törətdilər. Amma 92-ci ilin may ayının 3-dən 5-inə qədər özün müdafiə batalyonları var idi. Həmin o batalyonların qəhrəman komandirləri var idi. Onlardan bir-bir sizə sadalaya bilərəm. Rəhmətli Allahverdi Bağırov olsun, Şirin Mirzəyev olsun, Əliyar Əliyev olsun. Yəni bu siyahını saydıqcan qutarmaz. Var rəhmətli Mehman Ələkbərov olsun, Ələmşah olsun rəhmətli. Bu özün müdafiə batalyonları yığışdılar, ikinci korpusu yaratdılar. Hansına ki, surətin korpusu deyirdilər. Və ondan əlavə bir korpusa Qazaq tərəfdə fəaliyyət göstərirdi. Yaxşı, sual verirəm. Azərbaycanın ordusu yox idisə, bəs Rəhim Qaziyev kim idi onda? Azərbaycanın müdafiə naziri. Bu nə absurd fikirlərdir. Siz kimi hərf yerinə qoymuşsunuz, kimi loq hesab edirsiniz, yəni kimi uzun qulaq hesab edirsiniz. Bəlkə bir hərə bir cüzcüyə baxsın öz qulağının ölçüsünə, ondan sonra qərar versin ki, kim uzun qulaqdır. 92-ci ildə bütün özünün müdafiə batalyonları birləşdilər, korpus yaratdılar və ordu yarandı. Ordumuz yenicə yaranmış bir ordu idi. Biz yenə təkrar edirəm. Necə ki, həmişə bir çoxları, bizim azərbaycanlıların bir çoxları deyirlər, 1 milyonluq seçən xalqı, nə bilim, 150 milyonluq ruslara qarşı vuruşdu. Eyni şeyi biz də elədik. Rusların bir sözü var, edir, net prorokov o kisvi. Amma biz özümüz öz göstərdiyimiz şücayəti, igidliyi heç vaxt, yəni özümüz haqqında bir yüksək fikir deyə bilmirik. Təəssüflər olsun ki, amma başqalarının balaca bir dənə işini böyüdüb necə xalqa təqdim eləyir bizimkilər. Bizim birinci Qarabağ müharibəsində kifayət qədər igidlərimiz qəhrəmanlıq göstərdilər. Və kim deyirsə ki, Birinci Qarabağ müharibəsi olmayıb, başda Çingiz Abdullayev olmaqdan çox boş danışır. Birinci Qarabağ müharibəsinin bugün Allaha şükür veteranları, iştirakçıları, qaziləri hamısı həyatdadırlar. Yaxşı olar ki, bir onlarla görüş təşkil eləyəsiniz. Heç uzağa getməyə bax, tankist Nazim Bayram, Tərlan Eyvazov, Rey Kərəmoğlu, nə bilim, Mahir, Qubadlı Mahir dayı. Hansı ki, bir gözünü qubadlı itirdi. Bütün bu adamların hamısını bir gün görüş təşkil eləyin, elə o sizin o yaradıcılar birliyində. Onlar sizə izah eləsinlər ki, birinci Qarabağ müharibəsi necə olur. Bu adamların hamısının haqqına girirsiniz siz. Qulaq asır o tarixi. Zeyran Aganyan idi. Ona görə, hər sək müharibə kimdə olur? 44 gün müharibə ki, bizim müstəqil bir ordumuz olur. Bizim amacımız olur. Bizim hörmətli prezidentimiz. 5 ildə cavallar ilə bildi. Azərbaycanda 88'den 93. iləcək 7 rəhbər değişir. 7. 7 rəhbər. Ben deyirdi Azərbaycanlar ilə mi? Bir sayıram Allah'la. Yine doğruda 7. Heydər Əli Azərbaycanda deyir 7 rəhbər dəyişib. Rəhbər dəyişməyinin məsələyə nə dəxli var? İsveçrədə prezident hər il dəyişir. Hər il yeni bir prezident seçilir. Federal şura həmin o prezidenti seçir.
ildə bir prezident seçilir. Yəni Azərbaycandakı kimi, yəni ömürlük yapışmırlar da kresloya. Yəni bu nə deməkdir da? Mən bunun bir məntiqini anlamaq istəyirəm. İndi artıq mən fikir verirəm Facebook-un xəbər lentində yenə Çingiz Abdullayevin müdafiəçiləri başlayıblar. Ki o onun fikrini başa düşməməkdən nə var ki? Burada başa düşməli heç nə yoxdur da. O Rəcəb İvediyin yoga söhbəti var. Deyir hocam bunun bir adı var donbalmaq. Buna donbalmaq deyirlər. Yəni burada başa düşməməli nə var ki? Artıq bu dil problemi deyil. Deyək ki, Azərbaycan dilində fikrini düzgün ifadə eləməyib. Ha, burada yazırlar Albert Agarunov. Allah rəhmət eləsin. Milli qəhrəmanımız. O zaman sual verirəm. Birinci Qarabağ müharibəsi olmayıbsa, bəs birinci Qarabağ müharibəsinin iştirakçılarına bu günə qədər neçəsinə milli qəhrəman verilib? Və neçəsi haqq elədiyi milli qəhrəman adını alıb. Bax, elə uzağa getmək, elə Mehman Ələkbərovu götürək. Mehman Ələkbərovun elədiyi igidliyi hər hansısa bir erməni eləsəydi, o qədər bizi tərəfdən, bizim hər hansısa bir hərbi birləşməni o cür məhv eləsəydi, indi adamın heykəlin qoyardılar. Nəinki Mehman Ələkbərova milli qəhrəman adı verilmədi. Onun oğlu Çingiz müəllim. Bax, elə bu iş sırf sizə aiddir. Zəhmət olmasa onun oğlu Yadigar Ələkbərovu dəvət eləyin Yazıçılar Birliyinə. Onun gözəl qələmi var, gözəl yaradıcılığı var. Amma onu Yazıçılar Birliyinin həndəvərinə buraxmışsınız siz. Və sizin kimlər? Çox təəssüflər olsun ki, mən böyük dostum, Allah gəni-gəni rəhmət eləsin, Fikrət Qoca rəhmətə getdi. Mən Fikrət Qoca ilə danışmışdım, xahiş eləmişdim ondan. Sadəcə bu COVID karantin vaxtına düşmüşdü. O rəhmətli mənə söz vermişdi ki, mən işə çıxan kimi, biz işə başlayan kimi, yəni biraz bu məhdudiyyət götürülsün, gəlsin yanıma, nə lazımsa onun üçün eləməyə hazıram. İzah elədim ki, kimdir, nəçidir, kimin oğludur. Mehman Ələkbərovun oğlu birinci Qarabağ müharibəsinin qəhrəmanının oğlunu Yazıçılar Birliyinə yaxın buraxmışsınız. Bəlkə bu haqda danışasınız. Prezident yanında idarəçilik akademiyasına sənədlərini vermək istəyir. Açıq tekstlə adama deyiblər ki, biz şəhid övladlarını bura qəbul eləmirik. Bunlar ermənilərə güllatıblar, yoxsa sizin dayılarınızə, əmlərinizə güllatıblar. Nəyə görə Mehman Ələkbərova qarşı belə ögəy münasibət olmalıdır? Birinci Qarabağ müharibəsinin, bunu təkrarlayıram, böyük hərflərlə, altını cızaraq, birinci Qarabağ müharibəsi. Birinci Qarabağ müharibəsində təkcilə Ağdamın 5000 yoxsa 6000 şəhidi oldu. Koronadan rəhmətə getdi onlar. Bu qədər dağ boyu igidlərimiz getdi. Ayıb deyilmi sizin üçün? Prezidenti yargılamaq istəyirsinizsə, tərifləmək istəyirsinizsə, gedin bunu başqa formada eləyin. Amma bizim qəhrəmanlarımızın xatirəsi ilə spekulyasiya eləməyə heç kim sizə haqq verməyib. Nə də bunu sizə heç kim bağışlamaz. Deyirsiniz ki, Bakı portda, nə bilim, orada, burada insanlar üzr istədi. Yo, bir neçə gün əvvəl o su məsələsinə görə. Amma bu məsələyə görə üzr istəməzlər. Həyatından bezən adamlar var. Başqa hərəkət eləyərlər sizə qarşı. Qulaq asırıq danışı. Deyir, bizim qulaq asırıq. Mən bunu demirəm ona görə ki, onun oğlu prezidentdir. Mən bunu deyirəm ona görə ki, bu həqiqətdir. O doğrudan da onun milli lider gəlib və bu xalqı böyük bəladan tutardı. Oğlu da görür, bax, bu müharibəni başlayarkən başa düşürdü ki, uğursuz da ola bilər. Amma getdi buna, azad elədi və çox sağ olsun ona ki, o prezident kimi, rəhbər kimi bu torpağın azadlığına başçılıq edir. Çox sağ olun. Heç kim İlham Əliyevin haqqına girmir. Bəli, düzdür. Bəzi çəkişbəylər var ki, deyir ki, bu ancaq bizim əskərlərimizin xidmətidir, ordumuzun xidmətidir. Xeyr, mən bundan razı deyiləm. Şübhəsiz ki, Allah
Məkanların inşallah cənnət eləsin. Şəhidlərimiz onların hər birinin ruhuna qurban olun. Bizim bütün qazilərimiz, bizim müharibədən nə qədər yaralı qaydan qardaşlarımız, Allah onların hamısına can sağlığı versin. Onların təpəri, onların kişiliyi, onların iradəsi, onların şücayəti, onların qəhrəmanlığı nəticəsində biz 44 gün müharibədə, bu 44 günlük müharibədə ləkələnmiş şərəfimizi, namusumuzu təmizlədik. Və şübhəsiz ki, İlham Əliyev də bu 44 gün ərzində, bəli, xarakter qoydu ortalığa, diplomatiya nümayiş elətdirdi, əsl Ali Baş Komanda kimi hərəkət elədi. Və bugünkü gün İlham Əliyevə bu cür belə nə bilim, deyərdim, nəli eləməyə. Bu cür yaltaqlanmağa ehtiyac yoxdur. Yəni İlham Əliyevin ona ehtiyacı yoxdur. Onsuz da o xalqın arasında öz aktivini qazandı. O öz aktivini qazandı xalqın arasında. Yəni onun bundan sonra PR-a, reklama, təriflənməyə ehtiyacı yoxdur. Və sizin də Çingiz müəllim, da hər şeyiniz var, eviniz var, hər şəraitiniz var. Sizin də ki, məsələ, nə bilim belə, əylməyə, yaltaqlanmağa ehtiyacınız yoxdur. Ola bilər biraz emosional deyirəm, biraz sərt formalarda, biraz uyğun olmayan ifadələr istifadə edirəm. Amma bunu özünüz məcbur edirsiniz. İndi təsəvvür edin ki, öz ailəsindən neçə nəfər şəhid vermiş, şəhid ailəsi onu güllə kimi dəyir, erməni gülləsindən də pis dəyir. Bax, sizin bu duzsuz, lazımsız çıxışlarınız. Nəyə lazımdır axı bu? Bəlkə qiymət artımından danışasınız. Bax, bugün qiymətləri qaldırdılar. 9 noyabr öncəsi qələbəmizin bir illiyini qeyd eləməyə hazırlaşarkən qiymətləri qaldırdılar. Rüsumları qaldırdılar. Bəlkə bu haqda danışasınız. Bəlkə prezidentə bu haqda yol göstərəsiniz. Xalq yazısı, xalq şairisiniz da xalqın sözünü danışmalısınız. Yığılıb oturmuş Sorel ancaq hər öz əlinizdə bir dənə zurna tərif piliyirsiniz. Bəlkə xalqın vəziyyəti haqqında prezidentə bir müraciət eləyəsiniz. Bəlkə o qazilərimizin bu dəqiqə malicəyə, pula, yardıma bir dənə xoş sözə ehtiyacı var. Bəlkə onlardan məşğul olasınız. O Bəxt Üzüyü filmində o Alkaş qəşəy bir söz deyir axırda. Veteran dayı deyir, sən ayaqları nəyə görə qurban vermişsən? Moşi Gizciz şeirləri yazsın, Rasim də alıverin eləsin. İndi belə çıxır ki, bəs bizim bu Qarabağ, birinci Qarabağ müharibəsində, ikinci Qarabağ müharibəsində canın verən, canın qoyan, sağlamlığı itirənlər nəyə görə eləyiblər bu qəhrəmanlığı? Çingiz Abdullayev dronqoları tirajlasın, sonra da geçsin cəmaatın qarşısına çıxsın desin ki, birazdan deyərsiniz ki, bəli, ikinci Qarabağ müharibəsi də olmayıb. Ayıbdır, ayıb, ayıb olsun siz için. Bu qədər amonçularımız, bu günə qədər bizim amonçularımız haqdan, ədalətdən danışırsınızsa, düzgünlüyə belə danışan adamsınızsa, Elçin Əmrəslanovun, ondan sonra Qaranquş dəstəsi, Qubadlı Nadirin, sonra Dəyanətdir səhv eləmirəm sadın, hatırlaya bilmirəm, bir nəfər də var. 30 ildə həbsxanada sürdürlər onları. Ermənilərin qorxulu yuxusuna çevrilmişdi onlar. O adamların bəlkə artıq əhv olunmasından ötürü, azadlığa çıxmasından ötürü bir addım atasız. Seyhun Zəhərov, bilirəm xanlar Vəliyev danışıb, mən tərtər haqqında danışmışam, sözümü demişəm. Bundan sonra ehtiyac olacaqsa danışacaq. Ağqoçi qaldı Çingizə, Çingiz inanmıram ondan ötür danışsam. Çingiz Abdullayev və onu kimlər danışa bilməzlər. Onların müəyyən bir dozaları var da, o dozadan artığına girişə bilməz onlar. Nəysə dostlar, belə-belə işlər, gecəniz xeyrə qalsın, Allah Azərbaycanımızı qorusun və uyğun bilirsinizsə, like düymələrini vurub paylaşın. Like, dislike fərq eləmir. Yəni, mən istəyərəm ki, bu fikir ictimaiyyətimizə geniş kütləyə çatsın.
Ona görə istəyirəm. Demirəm ki, mən gülmə şəkərəm, məni bəyən. Yəni o nöqteyi nəzərdən deyirəm. YouTube alqoritmləri ilə videoları önə seçir. Sağ olun, gecəniz xeyrə qalsın və sonunda bir də bildirmək istəyirəm. Çingiz müəllim, Mehman Ələkbərovun oğlu Yadigar Ələkbərov Bakıdadır bu dəqiqə. Bir yaxından görüşün onunla, bir qəbul eləyin, onun yaradıcılığı ilə tanış olun. Elə burdan həmin o xahişi Anar müəllimdən deyirəm. Eyni həm də Rəşad Məciddən, Azərbaycan Yazıçılar Birliyindən. Çox təəssüflər olsun ki, Fikrət müəllim rəhmətə getdi. Allah qəni qəni rəhmət eləsin ona. Mən əmin idim ki, Fikrət müəllim mənə verdiyi sözün arxasında durandı. Yəni, Fikrət müəllim onun üçün nəsə eləyəcəkdi. İndi heç olmasa siz eləyin. Gecəniz xeyrə qalsın. Allah Azərbaycanımızı qorusun.